Salam. Beynəlxalq münasibətlər fənninin 8-ci dərsinə. Xarici siyasət strategiyalarının ikincisi olan tərəfsizlik strategiyası haqqında danışacağıq. Bu dərsdə öyrənəcəyimiz başlıqlar müvəqqəti tərəfsizlik strategiyası və daimi tərəfsizlik strategiyası olacaqdır. Müvəqqəti tərəfsizlik strategiyası Bir dövlətin müharibə dövründə tərəfsizliyini elan etməsi müvəqqəti tərəfsizlik strategiyası adlanır. Məsələn, A və B dövləti bir-birinə müharibə elan etməyəcəklərinə dair söz verə bilər. Amma A və B dövlətləri bu razılaşmanı istədikləri zaman pozma hüququna sahibdir. A dövləti B və C dövlətləri arasındakı müharibəyə qoşulmayacağına dair həm B, həm də C dövləti ilə razılaşmalıdır. Razılaşmaya əsasən A dövləti nə B, nə də C dövlətləri nə heç bir iqtisadi və hərbi dəstək verə bilməz. Davamlı tərəfsizlik strategiyası. A dövlətinin B və C dövlətlərinin istəyi ilə öz tərəfsizliyini elan etməsi davamlı tərəfsizlik strategiyası adlanır. Dövlət sadəcə müdafiə ordusuna sahibdir. Hər hansısa problem yaşanarsa, qarant ölkələr bu dövlətə dəstək verməkdədir. Heç bir siyasi, iqtisadi və hərbi ittifaqlara qoşulmayan və ya qoşula bilməyən bu dövlət ciddi dərəcədə qapalı ölkə statusuna sahib olur. Davamlı tərəfsizlik strategiyası tətbiq edən ölkənin bu qərarına digər dövlətlər də hörmət etməli və onu hər hansı istiqamətə çəkməməlidir. Bizlər xarici siyasət strategiyalarının ikincisi olan tərəfsizlik strategiyası haqqında danışdıq. Növbəti dərsdə görüşmə ümidi ilə izlədiyiniz üçün təşəkkürlər